Dünən gün ərzində və ötən gecə ümumilikdə düşmənin 13 ədəd T-72 tankı, 2 ədəd PDM-i, 4 ədəd BM-21 qrad yaylım ateşli reaktiv sistemi, 2 ədəd 2S, 3 Akasiya öz yeriyen artilleriya qurğusu, 3 ədəd D-30 haubitsa topu, 2 ədəd radar sistemi və xeyli sayda avtomobil texnikası dəqiq ateşlə məhv edilib və sıradan çıxarılıb. Bundan əlavə Ermənistan Silahlı Qüvvələrinin 49-cu tank briqadasına məxsus 6 ədəd T-72 tankı tam işlək vəziyyətdə ələ keçirilib. Qeyd edək ki, xəbəri Müdafiə Nazirliyi yayıb.